ekskluziv olarak Reşat Karadolaglı Production təqdim edir. Grand As saytında ekskluziv. Mən sənə qəlbimi əmanət etdim, sən bu qəlbimə xəyanət etdin. Mən səni üzməyə qıymazdım axı, sən məni üzməyə cəsarət etdin. Mən sənə qəlbimi əmanət etdim, sən bu qəlbimə xəyanət etdin. Mən səni üzməyə qıymazdım axı, sən məni üzməyə cəsarət etdin. Ya qabaqlar axı belə deyildin, niyə birdən birə dəyişdin? Qabaqlar axı belə deyildin, sevgimi kimlərə dəyişdin? Qabaqlar axı belə deyildin, mən tək səninəm demişdin. Qabaqlar axı belə deyildin, axı sən heç belə deyildin. Qabaqlar axı belə deyildin, niyə birdən birə dəyişdin? Qabaqlar axı belə deyildin, sevgimi kimlərə dəyişdin? Qabaqlar axı belə deyildin, mən tək səninəm demişdin. Qabaqlar axı belə deyildin, axı sən heç belə deyildin. Reşat Karadolaglı Production təqdim edir. O keçən günləri salıram yadama, sən demə vermişəm ömrümü badama. Hansı səbəbdən sənin gözündə dönmüşəm indi özgəyə da mən? O keçən günləri salıram yadama, sən demə vermişəm ömrümü badama. Hansı səbəbdən sənin gözündə dönmüşəm indi özgəyə da mən? Ya qabaqlar axı belə deyildin, niyə birdən birə dəyişdin? Qabaqlar axı belə deyildin, sevgimi kimlərə dəyişdin? Qabaqlar axı belə deyildin, mən tək səninəm demişdin. Qabaqlar axı belə deyildin, axı sən heç belə deyildin. Qabaqlar axı belə deyildin, niyə birdən birə dəyişdin? Qabaqlar axı belə deyildin, sevgimi kimlərə dəyişdin? Qabaqlar axı belə deyildin, mən tək səninəm demişdin. Qabaqlar axı belə deyildin, axı sən heç belə deyildin. Reşat Karadolaglı təqdim etdi.